Bura Qahirədir. Hicablı gənc qadın. Deyə bilərsiniz ki, burada qeyri-adi olan nədir? Belədirsə, bir daha düşünün. Ana, ismi İnci Şazbi. 30 yaşım var. Baletlə 3 il əvvəl məşğul olmağa başlamışam. Hicaba görə bu heç də asan olmayıb. Engi deyir ki, balet onun məşğul olmaq istədiyi yeganə şeydir. Əvvəlcə düşünürdüm ki, rəqs etməməliyəm. Daha sonra isə balet dərsləri almağa başladım və bundan sonra fikrimi dəyişdirdim. Səhnədəki balerinalardan heç bir fərqim olmadığını dərk etdim. O, Misirin bir sıra iri teatrlarında çıxış edib. Adamlar haqqımda xəbər tutmağa başladı. Məni fotosessiyalara dəvət etdilər. Fotosessiyalardan bəziləri elə küçələrdə çəkilirdi. Engi sosial mediada müsbət reaksiyalar almağa başladı. Lakin heç də hamı onun pərəstişkarı deyildi. Bəziləri çox mənfi reaksiya verir. Deyirlər ki, yaxşı deyil, hicab rəqslə uzlaşmır. Maniyələr beynimizdədir. Onların zahiri görünüş və geyimlə heç bir əlaqəsi yoxdur. Arzum Paris operasında çıxış etməkdir. Buna nail olacağıma əmin deyiləm. Lakin arzulara yol təmkin və zəhmətdən keçir. Arzun varsa özünə inam olmalıdır. Kim bilir, bir gün o Çin ola bilər.